Bugünkü mövzumuz Allah'ın lütfü inayetiyle qəbr mövzusudur. Quranın dili silsiləsindən bir məsələ də İslam aləmində son zamanlar mübahisəli məsələyə çevrilmiş qəbr üstə tikili tikmək məsələsi. Quran-ı Kerimə dedi ki, bir neçə cür baxış var. Bu baxışların bəziləri Quran-ı Kerim özü istəyən kimidir, bəziləri isə adamların özü istəyən kimidir. Böyük müfəssirlərdən biri deyir ki, Quran-ı Kerim süfrədir. Amma boş süfrə deyil ki, hər kəs öz boş qabını doldursun öz yeməyi ilə, gətirsin, qoysun o süfrədə yesin. Quran-ı Kerim dolu süfrədir. Allah da o süfrəni doldurub qoyub cəmaatın qabağına ki, buyurun, meyl eləyin. Nəinki hər kəs öz yeməyini gətirsin Quran-ı Kerim kimi süfrədə yesin. Yəni hər kəs öz fikrini gətirib Quranı əsaslandırması düzgün deyil. Quranın öz fikri var, onu götürmək lazımdır. Sözdür, sözdən söz çıxarmaq olar. Adam eləyə bilər ki, bir dənə batil fikri, əqidəni götürsün özünə, sonra getsin Qurandan bir şey tapsın özünə. İndi batil cəhətin biz dediyi misal vıraq bu elmi məsələlərə. Görürsən, gəlir bir dənə elmi kəşf eləyir. Sonra deyir ki, bəli, Quran-ı Kerimdə filan ayə var, hə, ayə bunu deyirmiş. Gərək deməyəsən, ayə bunu deyirmiş. Gərək deyəsən, ayədən bu da çıxır. Ayənin öz məqsədi var, o məqsəd də tərbiyədir, təlimdir, insanlığın mənəviyyatıdır. O cümlədən biz Quran-ı Kerimə ikinci baxışı qəbul edirik. Yəni, insan Qurana, Quranın öz məntiqi ilə yanaşa. Quranın məntiqi nədir? Quranın, məsələn, halal-haram barəsində bir əsas məntiqi var. Nəyi ki, mən haram eləmişəm, eləməmişəm, sizə halaldır. O şey ki, mən sizə haram etməmişəm, o sizə halal. Bu, ümumi məntiqdir. Və İslam dünyasında bu, hamı tərəfindən qəbul olunmuş məntiqdir. Hətta o adamlar ki, bəzi məsələlərdə, qeyd etdiyimiz məsələlərdə mübahisə edirlər, özləri də bir çox yerlərdə və əksər hallarda görürsən ki, həmin bu məsələni əsas götürürlər. Niyə maşına minirsən? Haram deyil, Quran haram eləməyib ki, hədis haram eləməyib ki. Niyə evi budur tikirsən? Quran hədis haram eləməyib ki. Nə ki, Quran-ı Kerim və əhadis ki, Qurandan qaynaqlanıb haram eləməyib, o halaldır. Qəbrin üzərində tikili tikmək olar ya yox? Əvvəla bunu qeyd edeyim ki, tikili deyəndə bizim məqsədimiz hər qəbrin üzəri deyil, ha. Gedəsən, bəli, xərcləyəsən neçə min dollar, mərmər, su çəkəsən, işıq çəkəsən ora. Mənim bir dostum var, hazır dostum, qəbristanlıqda işləyir, deyir ki, gətirir imkanlı adamdır, 500 dollarlıq vazanı, qoyur gül vazasını, qoyur ora, səhər görülür oğurdur, gecə 500 dollarlıq yeni təzəsini al, gətirir, qoyur. Bunlar məqsədimiz deyil. Biz danışırıq övliyaların qəbirlərindən. Hansı ki, mübahisəli məsələdir. Bizim iddiamız budur. Quran-ı Kerimin ayələrinə əsasən insanın böyük şəxsiyyətlərin qəbri üzərində məqbərə tikməsi, qübbə tikməsi halaldır. İcazə verilib. Niyə? Birinci sübutumuz budur. Quran-ı Kerimdə bir ayə var, Həcc surəsinin 32-ci ayəsi. Buyurur ki, Əuzu billahi minəşşeytanirracim. "Və men yu'azzim şa'irəllah fə innaha min taqvəl qulub." Hər kəs Allah Taala'nın şəirlərini, şəirələrini, şəairini əzəmətli etsə, təzim etsə bu şəairin qarşısında, deyəcəm şəair nədir? Onun böyüməsinə xidmət eləsə, əzəmətli olmasına xidmət eləsə, bu iş qəlbin təqvasındandır. Bu iş qəlbində təqva olan şəxslərin xüsusiyyətlərindəndir. Şəir Təfsiri Qurtubidə 12-ci cildin 56-cı səhifəsində deyilir ki, şəir yəni insanı bir hədəfə sövq edən dəlil əlamət və şəairullah Allahın şəirələri, yəni insanları Allah Taalaya yönəldən əlamətlər, istiqamət verən əlamətlər.
Şairullah budur. Herkes insanları Allah'a yönelden, Allah'ı insanlara hatırladan, insanları Allah Teala'ya taraf sövk eden əlamətləri, şəirələri, dəlilləri əzəmətli göstərsə, böyütsə, bu qəlblərin təqvasındandır. Sonra biz nümunəsini axtarırıq Quran-ı Kərimdə ki, məsələn, nədir bu şəirələrdən Quran-ı Kərimdə fakt göstərilir ya, yox. Bəli, Bəqərə surəsinin 158-ci ayəsində buyurur ki, İnna Safa vəl Mərvəh min şəairillah. Səfa dağı Allahın əlamətlərindəndir. Mərvə dağı İnsanları Allah'a sövk edən dəlillərdən və əlamətlərdən. Biz keçən dəfə yadımızda olsa qeyd etdik ki, Allah Taala həkimdir. Həkim hikmət bilən deməkdir. Hikmət ərəb dilində fəlsəfə deməkdir. Su stəkandadır, niyə? Nəlbəkidə deyil, niyə? Quran buradadır, niyə? Orada deyil, niyə? Kainatın niyələrinə cavab verən elmə deyirlər hikmət. Fəlsəfə. Allah Teala həkimdir. Allah Tebaraka ve Teala həmişə hikmətə əsasən iş görür. Əgər Allah Teala'nın hikməti iqtiza edir, tələb edir ki, Allaha yönəldən bütün dəlillər, əlamətlər əzəmətli olmalıdır, və istisnasını da Allah Teala qeyd etmir, deməli, hər nə insanı Allah Teala yönətsə, təzim olunmalıdır, əzəmətli olunmalıdır. Hətta biz görürük, biz, məsələn, Həd surəsinin 36-cı ayəsində buyurur ki, وَلَبُدْنَ جَعَلْنَاهَا لَكُمْ مِنْ شَعَائِرِ اللَّهِ O dəvələr ki, Allah Teala sizin için qərar verib, biz sizə qərar vermiş və dəvələri Allah yolunda qurban kəsəsiz, o da Allaha yönəldən əlamətlərdəndir. Yəni sən bu dəvəni pul verirsən, ya öz malını dəvə qurban kəsən Allah yolunda, yəni mən kətfirəm də bir malımdan Allaha xatir. İnsanları maddi pərəslikdən, mənfəət pərəslikdən qaldırır Allah pərəsliyə doğru. Bu da şəairullah. Bəs nə üçün ömrünü, həyatını, saatını, dəqiqəsini, saniyəsini insanların mariflənməsinə, möminləşməsinə, paçlanmasına, mənəvi cəhətdən inkişafına sərf etmiş insanlar və axırda da bu yolda qanına qəltan olmuş şəxsiyyətlərin məzarları ki, milyonlarla insan Allah Taala'ya o məzarların vasitəsilə üst tutur, niyə onlar şəairullah hesab olunmasın? Niyə onlar şəairullah hesab olunmasının mənası incili deyil, ha, niyə olunmasın? Deyirəm, niyə olunmasın? Niyə? Nə səbəbə, nə dəlilə əsasən? O Mərvə dağı ilə bu övliya qəbrinin arasında fərq nədir? Funksiyalar eynidir. O zaman fərq olar ki, ya funksiyalar eyni olmasın, təsirlər eyni olmasın, ya da Allah desin ki, bilirsiniz nə var? Bu Mərvəni mən deyirəm, şəairullah qəbul eləyin, bu qəbri yox. Onda hədiyər yox, bu istisnadır. Yoxdur belə istisna. Əgər o qəbirlər ki, neçə əsrlərdir ziyarət olunur, heç olmasa bircə dəfə bir nəfər, məsələn, o zəvvarı bütpərəst etsəydi, deyərdi ki, bax, bunun fəsadı da varmış. Deyə bilməz, deyə olmaz. Deyərdi ki, bunun fəsadı da varmış. Məsələn, məscid çox gözəl dini obyektdir, mənəvi baxımdan. Mollalar var ki, məsciddən elə istifadə edirlər, qaz vurub qazan doldururlar. Bu məscidlərin fəsadı var, insanların əliyindən istifadə olunub. Amma məscid olmasın, dağdaq məscidləri, məktəb, məktəbdə oğlanlarla qızdan əxlaqsızlıqla məşğul olurlar. Müəllimlər rüşvət alırlar. Tələbələr abırsız işlər görürlər, narkotik vasitələrdən istifadə edirlər. 2000 nəfər tələbə qəbul olunur, biri olur professor. Aa, insanlar deyirlər, biz 2000 insanlar, 6 milyard insan bunu qəbul edib. Fərqi yoxdur əqidəsindən, aslı olmayaraq. Ki bu universitetdə məktəblər olmalıdır. Niyə? O bir nəfərə görə. Bu belə məsələlərdə bir nəfərin inkişafına görə neçə yüzlərlə insanın əxlaqsızlığına dözürük. Burada isə tam əksinədir məsələ. Bəlkə bir nəfər avam gəlib indi orada nəsə bir qeyri-islami, qeyri-islami yox, avamyana hərəkət edib. Hələ
Heçkəsin sübutu yoxdur ki, orada qeyri-İslam hərəkəti olur. Bir nəfər gəlir qəbri ziyarət edəndə öpür, o biri baş əyir, o biri qəbrə tərəf sürünür. Onu eşqdən, məhəbbətdən, ilahi məntiqdən başı boş olanlar qanmazlar ki. Baxın İslam dünyasının duhası ki, heç kəs hətta ondan eyni əqidədə olan da olmayan da onun elminə şübhə eləmir. Şərqin dahi filosofu Seyyid Məhəmməd Hüseyn Əl-Əmətəbatəbay, Allah rəhmət eləsin, daha bizdən qabaq Amerikalılar tanımışdılar onu, gəlmişdilər, ayda bir dəfə gəl şərq fəlsəfəsindən mühazirə oxu, təyyarını göndərir, gəlib səni götürür, aparır ora, yenə gətirir ora Qum şəhərinə. Buna Ayətullah Rızmı Buruzeydi rəhmətli gərək ki, ona xəbər göndərdi belə bir məsələ. Yadımda qalan, bəlkə bir az səhv edəyəm, hər halda yadımda bu qalıb. Yəni, mühüm dini məsələ deyil ki, adam yadında qalmasa kafir olamış ki. Deyir ki, əgər sən bir fəqih kimi əmr eləyirsən mənə get, mən gedərəm. Amma mən, məni möhtəmə bıraxırsansa, mən məsləhət bilmirəm getmək. Şərqin dahi filosofu, İslamın dahi filosofu. O şəxsiyyət ki, indi onun Bidayətül Hikmə və Nihayətül Hikmə kitabları, Hikmətin əvvəli, fəlsəfənin əvvəli, fəlsəfənin sonu kitabları bütün dini elmi hövzələrdə tədris olunur. Onun nəzərləri ilə insanın necə yaranmasından, cənnətə necə cismani formada daxil olmasından, meyrazdan. Bu kişinin dünyada elə bir, demək olar ki, dəlmədəşik qalmış, onu fəlsəfə yolunu ispat eləməsin. Həmin şəxs haqqında deyirlər. Tələbələri deyir də deyirlər, yəni rəvayət olunmur, ha. Yəni, belə də olub. Bir tələbəsi deyir ki, az görməmişdim, elə fəlsəfə tələbəsidir. Təfsir və fəlsəfə tələbəsi. Az görməmişdik Əllaməni, o qoca kişini, balaca boy kişini. Gəlirdi Məşhəd-i Müqəddəsə, İmam Rıza əleyhissalamın ziyarətgahına yaxınlaşanda, görürdü titriyə titriyə, əsə-əsə əyilir, o qapının ayaq altısını öpür, sonra girir içəri. Hə, sən nəfəs alıb azlıq edirsən burada, belə oldu, filan oldu, nə müşrik, hansı adam görmürsən müşrik olub qəbrə ziyarətə getməklə? Barmağı bu qatda görün. Əgər sənə xoşun gəlib belə qəbul eləməyə, xoş başqadır. Biz ağıldan, dərrakədən, imandan, eşqdən danışırıq, o şeydən danışırıq ki, Peyğəmbər deyir ki, ya Ayşə tuşxəlini, Ayşə məni məşğul edir, mən uçuram. Biz ondan danışırıq. Müzdəlifə var, hacılar həzlədirlər. Müzdəlifənin adlarından biri Məş'ərdir, Məş'ərül Həram. Məş'ər yəni Allahın o şəirəsi, şəairi olan yer. Yəni həmin yer də insanları Allaha yönəldən dəlildir, sübutdur və əlamətdir. Müzdəlifə bilirsiniz nədir? Oradan daş yığırlar cəmaat, gedirlər şeytan atır. Xırdaq daşları yığırlar, Allah deyəcək, o daşları yığırsınız ha orada. O mənə yönəldir sizi. O mənim əlamətlərimdən. Gecə qaldılar səhərə kimi, səhər daşırıb gedirlər şeytanın başına sıfır. Və bunlar ağıl bizə deyir ki, əgər bunlar Allaha yönətdiyi üçün şəairdilərsə, bunlar niyə olmasın? O zaman iddia eləmək olar, dediyim kimi, iki şey olar. Ya deyəsən ki, övliyaların qəbri insanı dindən azdırır, şirkə yönəldir, bitpərəstə yönəldir. Ki hələ belə bir şey baş verməyib, hətta baş versə də bu o demək deyil ki, bunun nə təsiri budur, bunun təsirini biz görmüşük. Təsirini görmüşük deyəndə, ay balam, gedin bizdən o kürcələ ziyasiyyələrə baxın, görün nə qədər narkoman tövbə edir orada, Allahın yoluna qayıdır. Sonra gedin görün o narkoman namaz ilanda üzünü o pirət dur, ya qibliyə Kəbiyə tutur. Öz qonşusuna bir qəpik xərcləmək istəməyən adam görün, necə gedir orada yoxsullarsın, qurbanlar kəsir. Və Allah da qadağan eləməyib. Əksinə, min təqvəl qulub, qəlblərin təqvasından hesab edib Allah Tala Quran kəlimdə bunu. Böyük İslam mühəqqiqlərindən biri, Əhl-ü sünnət alimlərindən biri, Abbas Mahmud Aqqad Misri,
Doktor Aqqad, Mahmud Aqqad. Kərbəla ziyarətgahı İmam Hüseyin Aleyhisselamın qəbri haqqında, məzarı haqqında gözəl bir söz buyurur. Oradan mən iki frazdan götürmüşəm. Əbu Şühəda kitabında 145-ci səhifə. Yəni şəhidlər atası Əbu Şühəda. Yazır ki, biz müqəddəs ziyarətgahlar arasında İmam Hüseynin məzarından daha ali bir ziyarətgah tanımırıq. Bu məzar əgər haqqı olduğu kimi əda olunmalı olsa, yəni bu məzarın haqqını əda etmək istəsək, insanlığa fəzilət qail olan, insanlığa müqəddəslik qail olan hər kəs buranı ziyarət eləməlidir. Yəni bunun məfhumu nədir? Sən ki buranı ziyarət eləmək istəmirsən və deyirsən ki bilinmir hələ kimin qəbridir, adamın Allahı olaraq yazır ki Kərbəlada bir qəbir var, heç bilmir kimin qəbiri, gedib ziyarət edilir onu. İnsan nə qədər bir çarə qalır deyəsən ki bu adamın missiyası var, bunun marağı var bu sözü desin. Onda bütün peyğəmbərlərin, imamların, şəxsiyyətlərin, insanların hamısının məzarlarını sual altına aparmaq olar ki bilmirəm kimin qəbirdə olur. Nə problem var? Əgər inkara qalsa dağıdmağa nə var ki evi? Götür kubazı düş bu binanın üstündə bir 3-4 gün dağıdacaqsan da. Amma tikmək nə əzabdır. Mahmud Aqqad yazır ki, əgər kimsə insanlığa bir dəyər verirsə, önəm verirsə, mütləq İmam Hüseynin qəbrini ziyarət eləməlidir. Aç ki, insanın istəyirsən nə boyda yekə olduğunu görəsən. O Madam Curie adlı bir xanım olub, İngiliz tədqiqat aparıb, deyib ki onun tədqiqatını deyir, mən çox araşdırdım ədalət fədailəri haqqında, 3 nəfəri ideal ədalət fədaisi tanıdım. Biri Sokratdır ki zəhərlədilər, öldürdülər haqqı dediyi üçün. İkincisi Həzrəti İsa'dır, onun nəzərinə görə. Bizim Quran-ı Kerim deyir ki İsa'nı öldürmədilər, İsa'nı Allah Tanrı çəkdirəcəm. Onlar deyirlər ki, o Hristiyan olduğunu deyir ki, ikincisi İsa'dır, sarımxı çəkdilər. Üçüncüsü isə müsəlmanların Hüseynidir. Sonra nəticə alır. Bunların içində isə ən idealı Hüseyndir. Niyə? Çünki Sokrat öləndə əhləyalı ölmədi. Susuz döyüldü, acı döyüldü. Qardaşlar ölmədi. Əhləyalı əsr aparılmadı. Əleyhinə təbliğat olmadı, filan olmadı, bəsməş olmadı. Həzrət İsa da həmsinin. Amma İmam Hüseyin Aleyhisselam nə var idi verdi Allah yolunda, haqq, ədalət yolunda. Hətta Şeyh Hüseyin Ənsariyan deyir. Deyir ki, bəzilər deyir ki, İmam Hüseyin Aleyhisselam necə olur ki, Allah da ona hər şey verəcək? Niyə? Niyə İmam Hüseyin Aleyhisselam nə istəsə Allah verəcək ona? Çünki Allah nə istədi İmam Hüseyin verdi. Dostluğun şərti var da, sən nə istəsən verəcəm, mən də nə istəsən verməlisin. Bu birinci məsələdir ki, Allah Taala buyurur ki, dini əlamətləri əzəmətli göstərmək lazımdır. Qəlbin təqvasıdır. Elə buna görə də övliyaların, ariflərin, alimlərin, o adamlar ki, dünyada insanları yuxarı yönəldiblər, səmaya yönəldiblər, yerə yox. Tərəqqinin mənası bir sərədində nə deməkdir? Tərəqqi yüksəlmək deməkdir, qabağa getmək yox. İndi bizim dünyamız qabağa gedib, amma yüksəlmir. Tərəqqi yüksəlişdir. Təyyarək yerdən qalxır göyə, o tərəqqi eləyir, yüksəlir. İnsanların mənəvi tərəqqisinə xidmət göstərmiş şəxsiyyətlərin qəbirləri, sən gedirsən məsələn bir imamın, bir övliyanın qəbri üstə, niyə gəlmirsən bura? Ona görə ki, o adam yaxşı yeyirdi, yaxşı bir təpərəsi çəlirdi, yaxşı yemək yedi, yaxşı yiyibisən oğlan idi, xeyr. Ona görə ki, bu oğlan yemirdi, içmirdi, insanları marifləndirib. Ona görə gəlmirsən qəbrin, ümumiyyətlə ziyarətin mənası nədir? O şəxsiyyətə önəm verirsən, gəlirsən onun qəbrinin üstünə. İkinci məsələ, Allahın əmri var. Buyurur Şura surəsi 23-cü ayə. Ya Peyğəmbər, bunlara de ki, mən
bu peygamberliği misliyamın əvəzində sizdən nə pul istəyirəm, nə para istəmirəm. Haqqımız istəmirəm. Qul lə əsəlikum aləyhi əcra. Ədrim, muzdum, heç bir növünü sizdən istəmirəm. İlləl məvəddətə fil qurba. Bir şeydən başqa. Mənim yaxınlarımı sevin. Buyurun, gedin tarixə axtarın, görün peyğəmbərin yaxınları kimlər imiş. Hansı şəxsiyyətlər imiş. Mən başa düşə bilmirəm, o adam ki, buna etiraz edir ki, qəbirləri söküb dağıtmaq lazımdır. Bir nəfər bir nəfəri sevirsə, onun qəbrini dağıtsa çox sevər, ya qəbrini tiksə çox sevər. Biz azərbaycanlıyıq, el arasında belə söz var idi, filan kəsin qəbrin, atasının qəbrini dağıtdılar. Bu təhqir hesabı olunurdu. Niyə dağıdırlar? Baxşı, şirkin kürkün kəsirdi. Xeyr. Bu onun nifrətinə. Niyə müminin qəbrin nəcasətə bulaşdırmaq haramdır? Niyə? Çünki ehtiramsızlıq olaraq. Müminin diriliyində evin dağıdmaq düzgündür. Öllüyündə necə düzgündür? Müminin dirisinin qeybəti halaldır, haramdır. Ölüsünün necə? O da haramdır. Eləcə də bunlar. Əhl-i beyti sevməyin bir nümunəsidir bu. Onların paş məzarları üzərində məqbərələr tikmək, o məqbərələrdən gələn faydaları nəzərə almaqla bu iş tamamilə bərpa olunur. Başqa bir sübut. Quran-ı Kerimdə Nur surəsinin 36-37-ci ayələrini diqqət edin. Buyurur ki, Fi buyutin əzinəllah ən turfa'a və yudkərə fi həsmuh. Allah təala bəzi evlərə icazə verib ki, o evlər qaldırılsın, yüksəldilsin. Və Allahın ismi, adı orada zikr olunsun. Yusəbbihu ləhu fiha bil qudubu vəl əsal. Orada gecə gündüz təsbih deyirlər Allaha, subhanallah deyib ibadət edirlər. Ricalun, elə kişilər ki, lə tulhihim ticarətun vələ bəyun ən zikrillah. Ticarət, alışveriş onları Allah Taalanı yad etməkdən saxlamır, qarşısını almır. Hansı evlərdə o evlər? Əvvəla tarixə baxanlar bilirlər ki, Peyğəmbər və imamların bir çoxları öz evində dəfn olunur. Necə ki, diriliyində onun evi möhtərəm yeriydi. Hətta gəlib Peyğəmbəri o Hucurat surəsinin 1-ci 2-ci ayələrinə baxın təfsirinə. Yazır ki, orada şənin uzullarından biri budur ki, gəlirdilər bədəv ərəblər. Peyğəmbərin xanımların evin qabağında, Peyğəmbərin öz evin qabağında qışqırdılar ki, Ya Muhammed, oxruz iləyina. Sallallahu aleyhi və aleyhi və səlləm. Sallallahu aleyhi və Muhammed və aleyhi və səlləm. Çıx söylə, işimiz var səndən. Quran buyur ki, وَلَوْ أَنَّهُمْ سَبَرُوا حَتَّى تَخْرِزَ اِلَيْهِمْ لَكَانَ خَيْرَ اللَّهُمْ Olarsın, yaxşı olardı, gözləyirlər, sən özün çıxaydın onların qabağına. Nə səs-küy salırlar? Evinin qabağında səs-küy salmağa icazə vermir. Həmin evində dəfn olunur da Peyğəmbər. Peyğəmbərin evində. Sən gərək sübut gətirəsən ki, Peyğəmbər dünyadan köçəndən sonra o ev onun hesabı olunmur. O ev onundur. Bir çox imamlar evlərində dəfn olunublar. Bir çox övliyalar evlərində dəfn olunublar. Digər tərəfdən bir hədis var, bir rivayəh var ki, Ənəs ibn Malik buyurur ki, Rəsulullah gəldi bu ayəni oxudu. Fi buyutin əzinəllah. Allah icazə verib bəzi evlər yüksəlsin, orada Allahın zikri olsun, orada kişilər var ki, zikir deyirlər filan bəzi məkan. Dedi, ya Rəsulullah, soruşdular ki, Rəsulullah, bu hansı evlərdir belə? Peyğəmbər buyurdu ki, buyutul ənbiya, peyğəmbərlərin evləri. Əbu Bəkir soruşdu ki, yadla gəldi yaxına, əlini uzatdı Həzrət Əliyinə, Həzrət Zəhra salamlayımanın evinə. Dedi, ya Rəsulullah, o evlər ki, Allah və sən məsləhət bilirsən ki, onlar təzim olunsun, əzəmətli hesab olunsun, bu ev də onlardandır. Peyğəmbər buyurdu ki, bu onların ən yaxşılarındandır. Bu evlər onların ən yaxşılarındandır. Bu hədisi nəql eləyir Cəlaləddin Suyuti Durrul Mənsur təfsiri 5-ci cildin 50-ci səhifəsində. Başqa bir məsələ. Quran-ı Kərimə baxırsan, Quran-ı Kərimdə açıq-aşkar bir ayə var. O ayədən iki məsələ önə çıxır. Birincisi,
ürfün, cemaatın, elin, obanın haram olmayan işlerde birliğini Allah Teala kabul edir. İkincisi ise qeyd edir ki, bunlar belə iş görüblər. Əshab-ı Kəhf ayəsində baxın. Əshab-ı Kəhf ki, o 6-7 nəfər ki, qaçdılar Dəqyanusun zülmündən. Biz də qədində ona deyəndə qoca işlər, Dağ Yunus. Dağ Yunus. Dəqyanus Yunan adıdır da. Nə bilim, Dəqyanus padişahın adıdır. O qaçanlardan birinin adı Maximilianus idi. Kim idi, kim idi? 6-7 nəfər Yunanlar idilər. Həmin o Əshab-ı Kəhf gəldilər, yatdılar orada. Ayıldılar, gördülər ki, ondan sonra ki, nə qədər yatmışam, o dedi, bir yarım gün yatmışam, bir də bir gün yatmışam. Getdilər bazardan, nəsə bazarlıq eləməyə, bunların pullarına qəribə baxdılar ki, antikvar pul gətirib bunlar. Aha, yaxşı mal var bunlarda. Oradan, buradan, bunlar gördülər ki, padişah da dəyişir, hükümət dəyişir. Bu nə məsələdir? Quran buyurur ki, onlar 309 yatmışdılar orada. Dedilər, ilahi, İndi ki da biz yatmışıq, elə belə də biz yatılır. Bunlar yatdılar, cəmaat düşdü bulandaydı. Gəldilər, girdilər mağaraya, gördülər ki, hə, bunlar hamısı yatıb qalıb orada. Gördülər ki, bunlar böyük övlüyadılar da. Nə vaxtdan bəri bunlar yatıblar, durublar, ölməyiblər. Sağ qalıblar. Qədim pulları var, neçə əsrin, 4 əsrə yaxın müddətin pulu var bunlar. Necə insandır bu? Başa düşdülər ki, həmin adamlar ki, bunların zülmündən qaçmışdılar. İndi də peyğəmbər gəlib padşahı yıxıb filan basmışdan öyrəndilər, mən qısa deyirəm. Dava düşdü bu gələn cəmaatın arasında. Bəzilər dedilər ki, biz bu zadın üstündə məsələn sinagog tikəcəyik. Bəzilər dedilər məscid tikəcəyik. Quran deyir ki, məscid tikmək istəyənlər qalıb gəldilər, məscid tikdilər onun üzərində. 6 nəfər yatıb üstündə məscid tikdilər. Quran deyir bunu. Bundan əlavə biz baxaq görək hələ indi ki biz iddia edib loğalanırıq ki, bəli biz dini təmizləyirik şirkdən, mülkdən. Görə hələ bizim dədəbağımız neynirmiş? O sahabələr ki, Peyğəmbərin dövründə var idi, neynirmiş? Buxarı öz səhihində yazır. Əli Əleyhissəlamın oğlu Həsənin oğlu, İmam Həsənin Əleyhissəlamın oğlu bir Həsən vardı. Həmin Həsən dünyadan közəndə, İmamızadə Həsən. O, Buxarı yazır, tənqid deyiləmir bunu. Yazır ki, onun xanımı, onun qəbri üzərində bir illik qübbə düzəltdirdi və əza saxladı. Bu, Buxarının səhihində Kitab-ül Cənayizdə 62-ci hədisdir. Və həmin o bu hədisi şərh eləyən Molla Qari yazır ki, hədisin zahirindən belə görünür ki, o qübbə ki tikilmişdi, onun altında gəlib Allaha ibadət və dua edirdilər. Başqa bir məsələ. Yəni bu sələf dövrün ənənəsidir, indiyə gəlib çatıb bu. İbn-i Səhəd Təbəqat kitabında 3-cü cilddə 291-ci səhifədə yazır. Osman ibn-i Məzun adlı bir peyğəmbərin sahabəsi var idi. O dünyadan köçdü. Onu dəfn edilər Bəqi qəbristanlığında. Peyğəmbər buyurdu, gətirin bunu qəbrinin üstünə bir dənə daş qoyun. Yazılır, daş o qədər ağır idi ki, peyğəmbər özü gəldi, kömək elədi, onu qoydular ora. Dedi ki, mən istəyirəm bu qəbrin üzərində bir əlamət olsun. Bu həm Təbəqat İbn Səddə var, həm də ki Sünən Əbu Davudda var. 3-cü cild 211-ci səhifədə. Yazırlar ki, Osman ibn Məzunun qatı düşmənlərindən biri Mərvan ibn Həkəm idi. Hakimiyyətə keçən kimi o qəbri darmadağın elətdirdi. Qardaşlar, görün qəbir dağıtmaq ənənəsini kimdən götürmüsünüz? Buxarı yazır. Səhih kitabı 2-ci cild 119-cu səhifə. Ayşə xanım öz qardaşı Əbdürrəhman ibn Əbu Bəkirin qəbrinə bir çadır qurdurdu və bir nəfər təyin edir ki, o çadıra nəzarət eləsin. Faydası nədir bu məqbələlərin? Bayaqdan deyirik bir sıralama ilə deyək. Birinci, qardaş, bütün kainat barbar bağırır, tarixin tanımayan gələcəyin qura bilməz. O canlı tarixdir. Sən tarix kitabından niyə oxuyursan ki, Uhud döyüşü filan yerdə olub? Çünki Uhud döyüşündə olmamısan. İndi mən durum sənin üçün o dağın sistemi çəkin, belə olub, filan olub, nə qədər desəm sən o dağın başa düşməyəcəksən, olduğu kimi. Hazır gedib görüb də Uhud dağını, o biləcək, buymuş Uhud dağı, döyüş burada olub. Hansı doğrudan müsəlmana demirəm, hələ müsəlmana qoydu kənara.
hansı maraqlı insana ləzzət eləmək çıxsın o haram ağrasına baxsın ki bəli Cəbrail əleyhissalam burada gəlib Peyğəmbərə vəhi gətirib, Peyğəmbər burada gəzirmiş, burada namaz qılırmış, Həzrət Xədicə bura gətirilmiş, çörəyi aparırmış, Peyğəmbər bu Kəbəni öpürmüş, bu Kəbənin başına fırlanırmış, Həzrət əleyhissalam bu Kəbənin divarının bu hissəsindən anası onu gətirib uzağında uşaq dünyaya gəlib, bu məsciddə namaz qılıb səhabələr, bu quyudan dəstəmiz alıblar, xəndək budur ki doldurublar, indi xəndəqdən əsər əlamət yoxdur, bu məsciddərdə namaz qılır, xırda-xırda məsciddərdə ki, indi ləğv ediblər, bir dənə bir tövbə məscid tikiblər. Canlı tarix deyə bu, hansı dünyanın hansı tarixində bu qədər eksponat qalıb? Məkkə şəhəri, Mədinə şəhəri bir tövbə tarixdir, nə qədər məscid var, hamısının əksəriyyəti. Peyğəmbər bu məscidi birinci dəfə tikib. Qardaşım, arxeoloji elm var da, batil elmdir. O elm nəyə qulluq eləyir? Tarixi öyrədir də bizə. Bir dənə yeşə sümüyü tapır, deyir, bir dinozavrların babasıdır. Beləymiş onda. Bütün kainat bu saat belə şeylərlə yaşayır. Canlı tarixdir bu. Bunları əzdən buraxmaq olmaz. Gedi İmam Rıza Aleyhisselam qəbrinə, bax qəbrə, gör kim yatıb burada, soruş, falan burada kim yatıb? Plan kəs. Kim olub plan kəs? Öyrən kim olub. Ondan sonra əgər sən o yeri yalıya yalıya yetməsin o qəbrin yanına, gələrsən söhbət eləyərik. Mərifət lazımdır bunun üçün. Unudulmağın qarşısını alır bu məqbərələr. Unudulmağın qarşısını alır. Yazırlar ki, Həzrəti İsa Aleyhisselamı ona görə dinini dəyişdilər ki, İsa Aleyhisselamdan heç bir əsər-əlamət qalmamışdır. Unudulur, əldən gedir. Amma məqbərə qalsa o sənə çatmaz, qardaş, gəl sənə adam göstərim, gör necə Mədinədə Həzrət Zəhranın qəbri üstünə bura baxır. Ona baxdıran var, sənə çatmaz o söz. Mənəvi dayaqdır bu pirlər, ziyarətkarlar. Bax, qeyd elədim. Bakının o laf üzr istəyirəm ifadəm yeri, o lotusuna. Bir dənə dənə insanan verən bir mövzum ağan qəbrinə. Gör necə yumuşalacaq? Niyə yumuşalır? Biz tanıyır bilmiyoruz. Yox, tanımır. Eşidib ki, bir dənə pak adam orada dəfn olunub. Əgər o qəbir olmayaydı, onda nə olardı? Heç nə. Sözümün sonlarında iki məsələni, bir idad var, onu qeyd edəcəm. Bir də ki, Əllamə Əmini rəhmətullah əleyh Əl-Qədir kitabında Hakimin Müstədrək kitabından belə bir hədis nəql edir. Əqbələ Mərvan yəvmən. Bir gün Mərvan ibn Həkəm gəldi. Təvəcədə rəculən vadiən vəchəhu əv cəbhətəhu ələl qəbr. Gəldi, gördü ki, bir kişi üzün ya alnın dayı Peyğəmbərin qəbrinə. Söyükü Peyğəmbərin qəbrinə. Fəəxəzə Mərvan bir rəqəbəti. Mərvan da qeyrətinə qurban olsunlar. Tutdu onun boynundan. Sümmə qal, dedi. Həl tədrimatəsində. Bilirsən, neynirsən, sən neynirsən? Fəəqbələ aləyhi. Kişi başını qaldırdı. Mərvan gördü ki, fəizə Əbu Əyyub Ənsari. Gördü bu Əbu Əyyub Ənsaridir. Həmin şəxsi Peyğəmbərin dəvəsi onun evində. Yatdı Peyğəmbər onun evində qaldı Mədinə gələndə. Fəqal nəam. Başını qaldırdı, Mərvana baxdı, dedi, bilirəm, neynirəm. Bəli. İnni ləm atil həcər. Mən daşın üstünə gəlməmişəm. İnnəmə cəitu Rəsuləllah sallallahu aleyhi və aleyhi və səlləm. Peyğəmbərin huzuruna gəlmişəm. Və ləm atil həcər, daşa gəlməmişəm. Səmiətu Rəsuləllah. Peyğəmbərdən eşitdim ki, yəqul, deyirdi, La təbku ələddin izə vəliyyuhu əhluh. O zaman dinə ağlamayın ki, onun başçısı din əhli olar. Dinin başçısı din əhli olsa, xırdafara problemləri ağlamayın. Vələkin ibku ələddin izə vəliyyuhu qayrı əhli. O zaman dinin halını ağlayın ki, dinin başda gedəni din əhli olmaya. Muaviyyə nə dedi xilafətə gələndə?
Dedi Aydan Muhammed, siz öyle birisi ben gelmişim diyeyim ki namaz kılın, oruç tutun, hayır. Ben padişah olmasaydım oldum. Nasıl lan? O zaman ağlayın dine. Ki dinin başlısı din ehli olmuyor. Dinin başlısı ehl adamdadırsa, din idaresi ehl adamdadırsa, onda din ağlamıyor. Bu kişinin kabrinin üzerine gelmişim ben. Buradan ne çıkır? Birincisi, Mervan ki gelip Ebu Eyyub Ensarını tanımadan oraya yakınlaşan kim gördü, üzün koyup taşa. Məlum olur o zamanlar hələ kimlərsə daşa tapınırmışlar bitə. Hərvan da tez uzun elədi. İkinci məsələ, bu da məlum olmasa o zaman bu məlum olur ki, bunu Allah'ıma əmini nəticə çıxardır. Allah rəhmət deyir ki, məlum olur ki, bu qəbir dağıtma ənənəsi sərf eləmədiyi üçün Bəni Üməyyənin siyasətiymiş. Niyə? Bunun qəbri qalsa cəmaat hər bunun qəbrini görəndə ədaləti görəcək, şəxsiyyəti görəcək, insanlığı görəcək, mərdliyi görəcək, kişiliyi görəcək. Nə deyilim görməsin əsərlərin ləğv elədə. Məhv elə əsərlərin isə də görməsin də. Özümüz bir gün möcüzə məclisində oturmursan, sabah görsən ürəyə düşürsən, düşürsən. Bir dəfə də möcüzə eləndə yenidən qalxırsan. Unuduluraq uzaqlaşdıqca. İrad oluna bilər. Bu üçüncü izah çıxılan məsələdir bu ki, Əbu Əyyub Ənsari kim idi özü? Peyğəmbər sahabəsi idi, da bundan ki sabit sahabə də başqası kim idi? Bu sahabə idi da, bu tərtəmiz sahabə idi. Peyğəmbər onun evində qalmışdı. Bu sahabə pis baxmırdı belə işə. Mən niyə pis baxım? İrad oluna bilər. Bəzi qardaşlar deyirlər ki, yox, bütün qəbirlər dağıdılmalıdır. Amma bəzi qəbirlər üzərində bina tikilməyib ki, elə Peyğəmbər məsələn öz evində dəfn olunub. Onu dağıtmağa ehtiyac yoxdur. Başqalarını dağıtmaq lazımdır. Əvvəla binanı tikdin, qəbri saldın ora, ya qəbri qazdın, binanı tikdin. Bunun nə fərqi var? İkincisi, siz hansı tarixdən oxumusunuz ki bütün iman Peyğəmbərlərin qəbri üzərində sonradan bina tikilib? Hansı tarif toxumusuz? Laf belə heç bir subutumuz alınmaz yoxdur. Sırf bunu deyirik. Bəlkə hamısı öz evində dəfn olunur. Bəlkə hamısı tikili yerdə dəfn olunur. Nə subut var buna? Həzrət Yahya Peyğəmbərin qəbri bu saat Bəni Üməyyə sarayındadır. Bəni Üməyyə məscidi deyirlər, sarayı deyirlər. Bunlar deyirlər, biz Peyğəmbərin qəbrini dağıtmırıq çünki Peyğəmbər öz evində dəfn olunub, üstündə bina tikilməyib. Çox imamlar var, Peyğəmbərlər var ki öz evində dəfn olunub. Bən niyə onları dağıtdınız? Səmhudi yazır Vəfa ul Vəfa kitabındakı Bəqi qəbristanlığında 4 imam dəfn olunmuşdu Əqil ibn Əbu Talibin evində. Niyə dağıtdınız onu? Üstündə bina tikməmişlər, evində dəfn olunmuşdur. Məlum olur ki, bu ona bənziyir ki, aşığın sözü qutaranda yarəm, yarəm deyər. Bütün bu əsaslara əsasən, Quran ayələrinə əsasən, bu əqli dəlillərə əsasən, məlum olur ki, qəbirlər üzərində, məzarlar üzərində məqbərə tikmək nəinki mənfidir, əksinə çox müsbətdir. Azərbaycan milləti bunun illərlə, nəsirlərlə faydasını görüb, Azərbaycanın şoförləri ziyarətgahın böyründən keçəndə ora nəzir atmamağı özlərinə ayıb bilirlər. Düz deyə bilir, deyə bilər ki, nəzir ciblərə gedir. Ciblərə getmək başqa mövzudur. Onun qəbrinin nə günahı var orada? O dirilərin günahıdır. O pulu atan atır ki, 5 nəfər yoxsul oradan qidalansın. Əgər düzgün istiqamət verilsə, gör nə qədər faydası olar cəmiyyətə. Allaha, Peyğəmbərə inamı qəlbində yetişdirə bilməyənlər o ziyarətgahların vasitəsilə Allah xofunu qazanırlar. Və heç birinin də ağlına da gəlmir ki, bu ziyarətgah Allahdır ya Peyğəmbər də estağfurullah. Ziyarətgahdır. Allahın müqəddəs saydığı məkanlardan biridir. Allah Taala bizim hamımızı həm Əhl-i Beyt İsmət-i Təharətin öz ziyarətlərinə, həm qəbirlərinin ziyarətlərinə dünya və ahirətdə müşərrəf eləsin inşallah. Allahın veri o antlara ki, o antlara görə duanı rədd eləməz Allah təbarəkə və təala.
bu müşkilləri həll eləmək üçün sahibimiz, ağamız, imamız Zaman Aleyhisselamı tezliyidən getirsin. Allah Teala bizi o ağanın huzurunda üzü qara eləməsin inşallah. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.